Xətai rayonunda yerləşən hipermarketlərin birində cinayət əməlini törətməkdə şübhəli bilinənlərdən bir nəfər saxlanılıb. Polisə silahlı müqavimət göstərən bir nəfər məhv edilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis polkovnik leytenantı Elşad Hacıyev bildirib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, silahlı şəxslərə qarşı keçirilən əməliyyat Səbail rayonu Nizami küçəsində yerləşən Fəvvarələr meydanında olub. Əməliyyat tədbirləri davam edir. Əlavə məlumat veriləcək. Qeyd edək ki, martın 4-ü saat 12 radələrində paytaxtın Xətai rayonu ərazisində yerləşən hipermarketlərdən birində silahlı insident baş verib.